Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Sevilən seriallardan olan Yuxu kimi serialı COVID-19 koronavirus pandemiyası ilə əlaqədar olaraq 2020-ci ilin mart ayından başlayaraq çəkilişi və yayımı müvəqqəti dayandırıldı. Ancaq bu ilin sentyabr ayından artıq serial davam edəcəkdir və çəkimləri artıq başlamışdır. Bildiyimiz kimi serialın ilk seriyası 120 dəqiqə, sonraki serialların hər biri isə 90 dəqiqədir. Serialın çəkilişləri Bakı şəhərində, Şəmkir və Tovuz rayonlarında, eləcə də Rusiyada aparılır. Teleserial 28 dekabr 2019-cu ildə Azad Azərbaycan Müstəqil Teleradio Şirkətinin Bədii Şurasının iclasında aktyor və Bədii Şuranın üzvü İlham Namik Kemal tərəfindən yüksək qiymətləndirilmişdi. 5-ci və 9-cu seriyalarda göstərilən rəsmlər Xəzər Sultanova məxsusdur. Serialın quruluşçu rejissoru bildiyimiz kimi tanınmış rejissorumuz Rövşən İsaqdır. Və çəkimlər artıq başlayıb. Biz oyuncuların Şəmkir, Tovuz rayonlarından olan kamera arxası bir-birindən gözəl şəkillərini topladıq və sizlər üçün çox gözəl, mühtəşəm bir video hazırladıq. Buyurun, baxın. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olub dəstək olmağı və bəyəni düyməsini basmağı lütfən unutmayın. Sağ olun. Bir sonraki videoda görüşənə qədər.